Salam, xoş gördük hər birinizi. Bugünlərin mən çox gözəl, yumşaq ağızda əriyən, hər kəsin sevdiyi ballı tort hazırlayacağım. Hazırlamağa keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi və videolarımı sonradan izləyib yaxınlarınızla paylaşmağı unutmayın. İndi isə keçək hazırlanmasına. Hazırlamaq üçün bir qazanın içərisinə 3 ədəd yumurta, 1 stəkandan 2 barmaq aşağı şəkər tozu, 1 çay qaşığı şəkərli vanil, 1 çay qaşığı soda, 4 yemək qaşığı bal və 100 qram kərə yağı əlavə edib qarışdıraraq ocağın üstündə şəkər tozu əriyib, çani soda aktivləşib köpürüncəyə dək bişirəcəm ocaqda. Çani soda köpürməyə başladı. Ocağın altını söndürüb ocaqdan götürürəm hazırladığım çütləni. Və heç soymağını gözləmədən 4 stəkan ələyərək un əlavə edirəm. Unu əlavə etdikdən sonra qaşıqla biraz qarışdırıb, daha sonra isə əlimlə yoğurmağa başlayacağım xəmiri. Xəmiri yoğurarkən ələ yapışan xəmir alınmalıdır. İçərisində bal olduğu üçün xəmiri toparlayacaqdır. Yəni əlavə un qatmağa ehtiyac yoxdur. Gördüyünüz kimi xəmir artıq bərkiyibdir. Əlavə un qatarsaq korcularımız yumuşaq alınmaz, nə də ki yaxşı qabarmaz. Xəmiri yaxşı yoğurduqdan sonra dəzgahın üzərinə əlavə edib rulon şəklinə gətirərək 8 ədəd kündə halında böləcəm. Xəmirləri yuvarlaq hala gətirərək üzərlərini stres kolonka ilə bağlayacağım. Kündələdiyim xəmirləri heç gözlətmədən yağlı kağızın üzərinə un səpib yaymağa başlayıram. Xəmirləri yayarkən undan istifadə etmək lazımdır ki, rahat şəkildə yaya bilək deyə.
Mən xəmirimi yayıb bitirdim və diametri 30 cm olan qəliblə kənar hissələrindən çıxan artıq xəmirləri kəsib götürürəm. Kənarından çıxan xəmirləri üzəri üçün ovuntu edəcəm. Yaydığım xəmiri soba listinin içərisinə yerləşdirərək öncədən isitdiyim 200 dərəcəli sobada 10 dəqiqəyə bişirirəm. Və mənim artıq kojlarım bişibdir. Gördüyünüz kimi həm gözəl bişdi, həm də gözəl qabarıbdır. İndi isə krem hazırlayıram. Krem üçün 1 stəkan qaymaqlı krem əlavə edirəm. 360 qram da xama əlavə edirəm. Və 350 qram da qaynadılıb bişmiş skşonunu əlavə edirəm. Və bir bağlamada şəkərli vanil əlavə edərək mikserlə qarışdıracağım. Kremim hazırdır. Mikseri dayandıraraq kojlarımı kremləməyə başlayıram. Kremdən yetəri qədər kojların üzərinə əlavə edib, hər tərəfinə yaymağa başlayıram. Sonuncu kojunu da tortun üzərinə əlavə edərək hər tərəfini kremləməyə başlayıram. Kremlədikdən sonra hazırladığım ovuntuyla bütün hər tərəfini ovuntuyla bağlayıram. Və budur, mənim tortum artıq hazırdır. Çox gözəl, yupimuşaq, ağızda əriyən, mükəmməl ballı tort hazırladım. Hər kəs hazırlasın, çox sevəcəksiniz. Hazırlayacaq olanlara öncədən nuş olsun deyirəm. Və kanalıma hələ də dəstək olmamışsınızsa, dəstək olmaq üçün abunə olub, zil səsini aktiv edin ki, paylaşdığım videolarda anında xəbərdar olun. Və videolarımı sonacan izləyib, yaxınlarda paylaşın. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.